جوز نوادگان آقا موسی بن جعفر علیه السلام که 16 نسلنه یتشیر آقا موسی بن جعفر امام 16. نسلنه بله بله یعنی امام موسی بن جعفر آنون 16 نسلنه آقا و اهل علم ایدل او زمان ایدر که منطقه خراسان دا زندگانه ایدنه بیر منطقه ای از خراسان خراسان Xurasanı, əlan İmam Rıza Aleyhisselam var, Xurasanı rəzəb, oranın bir məntəqəsində zindəcanlı bilərdilər. Orada da əhli ilmi ilə huzurcuva şəxsiyyət ilə o zamanın hakimi dəvət edirlə bura, gəlirlə burada həm elə məsələ mərdumi və bu iki o hakim ki var idi, onların da məsələləri, məşakil, müşkilatı ki var idi, onların həllini, mağına, məsələ dini mərduma yetişmək var. Bu hitədə, tüm özləri də elə o zamanda həm əhli ilmi ilə, həm sulalə və sadatdan ilə bu məntəqədə də dünyadan gedirlər və həmin məntəqi kulunda dəfn olurlar. Ki, bəyədə dəfn olur, özürcü var, ətrafda da bir dəfradi dəfn edirlər ki, müstəhsərsiz bir məntə edirsiniz yox, məqbərə Şuhəradar ki, buradadır, Şuhəranın qəbri var, Şərhliyar, Muhammed Hüseyin Şərhliyar, Seyyid Hüseyin Şərhliyar dəfn olur, Xaqanin qəbri buradadır və bir də Bozorhanı, Şirvani, bəli, bəli, burada dəfn olurlar ki, bura, Əlhəmdülillah, müqəddəs yerdir və Zoz İmamzadiran Şamxısı, Ustan Azərbaycan Şərhliyar. Allah müvəffəq eləsin. Çox teşekkür.